Hörmətli müştərilərimiz, bugün sizə yeni bir mənzil təşrif təqdim edirəm. Mənzilimiz 61 kvadrat metrli, sahəsi 2 otağa düzəlmə mənzildir. Giriş hissənin yeri Teoxlu Poldu, hamam tualetdə həmçinin. Girişdə sağda belə bir mətbəx üçün yer nəzərdə tutulub. Burada isə yerləşir sanitar qoşarı. Mənzilimiz yeni təmirdən çıxıb, qaz su işıq daimidir. Mənzilimiz yerləşir Xırdalanda Texcom-un və 3 nömrəli məktəbin yaxınlığında. 12 mərtəbəli binanın 10-cu mərtəbəsidir. 2 lifti var, ikisi də işləş vəziyyətdədir. Gördüyünüz kimi mənzilimiz yaxşı təmir olunub. Hər iki tərəfdən eyvana çıxışı var. Böyük eyvanı var. Kombi xətti çəkilib. Qeyd etdiyim kimi balkonu da tam təmirli şəkildədir. Belə bir balkonu var. Yataq otağından da eyvana çıxış var. Kombinin yeri də gördüyünüz kimi quraşdırılıb eyvanda. Bura oldu qonaq otağı. Gözəl təmir olunub gördüyünüz kimi. Yerləşmə yeri də çox yaxşı yerdədir. Bazar store market, rahat market düz binanın yanında yerləşir. Burada isə yataq otağı yerləşir. Yataq otağı da kifayət qədər geniş ölçüdədir. Mənzilin qiyməti açıqlama bölməsində qeyd olunacaq və kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın ki, yeni çıxan videolardan xəbəriniz olsun. Əlavə nə sualınız olsa zəng vurub ətraflı məlumat alıb gəlib mənzilimizə baxa bilərsiniz. Bugünə bu qədər, sağ olun.